son illər mətbuatda, klinikalarda insan həyatına və sağlamlığına ciddi zərər yetirilməsi halları ilə bağlı məlumatlar sayı artıb. Bəzilər bunun klinikanın müasir texnologiyada təmin edilməsi ilə, bəzilər səkin sənətkarlığı və qeyri-işçilərlə əlaqələrlə. Sizcə bu kimi halların baş məsələləri nədir? Əslində, ümumiyyətlə, müalicə prosesi hər biri dövlət reyestrində olmalıdır. Yəni, necə ki, dərman maddələrinin bir reyestri var, müalicə vasitələrinin də bir reyestri olmalıdır. Siz diqqət edin, televiziya ekranlarından bu tibbi müalicə vasitələrinin reklamı gedir. Əslində, bu qəti düzgün deyil. Televiziya ekranlarından tibbi reklamların getməsinə yol vermək olmaz. Elə əsas, mən sizə deyim ki, bu daha çox işbazlığa xidmət edir, korporativ maraqlara xidmət edir. Dünyanın heç yerində bizdə kimi belə boşluqlar yoxdur. Və düşünürəm ki, boşluqların olması da bu yaranmış vəziyyəti bir növ şərtləndirir. Ümumiyyətlə, hər bir klinikada, xəstəxanada baş verən hansısa bir ağırlaşmalar, ölüm malları, əmək qabiliyyətinin itirilməsi ilə müşahidə olunan istənilən situasiyalar birinci növbədə müzakirə olunmalıdır, araşdırılmalıdır. Nəyə görə bu baş verir? Yəni, bu çox saylı səhəblərdən ola bilər. Bunların içində həkim səhvi də var, yəni yatarogen səhvlər var. Bunun içərisində xəstəliyi ilə bağlı obyektiv situasiyalar var. Və bütün bunlar baş verdikdə cəmiyyətdə bir xof yaranıb artıq. Həm xəstəxanlara qarşı, həm həkimlərə qarşı. Yəni, bu münasibət bəzən də ədalətli deyil. Məsələn, mən sizə bir şey deyim. Bugün Azərbaycanda demək olar ki, fiziyoloji normal keçən hamiləlik yoxdur. İnsanlar, qadınlar hamilə qalırlar, bir də yadlarına düşür ki, həkim tapmaq lazımdır, doğuş keçirmək və s. Heç bir dəfə, iki dəfə ultrasəs müayinəsindən keçmirlər. Və sonda belə bir situasiya yaranır ki, bunun böyrəyində ciddi problem var və hamiləliyə yaxın böyrək çatmazlığı olur və bu təbii ki, çox ciddi bir doğuşla üzləşmiş olur. Burada müxtəlif fəsadlar baş verə bilər. Böyrəyin sıradan çıxması, böyrək çatmazlığı və xəstənin ölümünə gətirib çıxaran digər hallar. Yəni, bütün bu hər bir ağırlaşma halı situasiyon həll olunmalıdır, araşdırılmalıdır. Məhkəmə tibbi ekspertizası buna rəy verməlidir, ondan sonra isə müvafiq qərar qəbul edilməlidir. Yəni, bu həkim səhvindən baş verib və yaxud da obyektiv situasiyadan baş verib, yəni xəstənin öz səhvindən, bu əslində mariflənmə ilə bağlı prosesdir. Bunun qarşısını almaq yolları nədir? Bunun qarşısını almaq yolları tibbi protokollara riayət edilməsidir. Bütün dünyada hər bir xəstəliyin müayinəsi, müalicəsi, aparılması qaydaları var və bu tibbi protokollar üzrə həyata keçirilir. Və həkimin fəaliyyəti araşdırıldıqda komissiya onu yoxlayır ki, bu tibbi fəaliyyətə uyğun, proqrama uyğun fəaliyyət göstərib ya yox. Bunun üçün beynəlxalq protokollar var. Məsələn, bu protokol nədən ibarətdir? Deyək ki, hamilə qadın ildə neçə dəfə, hamiləlik dövründə neçə dəfə ultrasəs müayinəsindən keçməlidir, əvvəlcə nələrə yoxlanmalıdır, hamilənin gedişi boyu nələrə yoxlanmalıdır, hamiləlik zamanı nəyə riayət eləmək lazım, doğuş zamanı və bütün bunlara düzgün əməl edildikdə bu ağırlaşmalar da demək olar ki, çox minimum edər və aradan qalxmış olar. Təəssüflər olsun ki, təbabətdə öz fəaliyyət meyilləri də var. Məsələn, televiziya ekranlarına çıxırlar, dünyada analoq olmayan metod, analoq olmayan cihaz və bu kimi reklamlar gedir. Bir nömrəli sənətkar və bunlar tamamilə, mən sizə deyim ki, dünyada o tətbiq olunmayan və ümumiyyətlə tibbi xidmətin ziyanı olan bir məsələdir. Bu cür reklamlar, reklamın məqsədi nədir? Korporativ maraq, burada maliyyə marağı, təbabətdə maliyyə marağı ola bilməz. Ona görə də bu cür məsələlərə ciddi yanaşılmalıdır. Yəni, biz konkret faktdan yapışırıq. Bu cür faktlar niyə baş verir? Çünki boşluqlar var. Xəstələrin və ümumiyyətlə, Milli Genofondun müayinəsi, müalicəsi, onların sağlamlıq sisteminə nəzarətdə bir ciddi boşluqlar var. Və bu boşluqlar həm ağırlaşmalar törədir, həm bu boşluqdan su istifadə halları olur. Və elə müayinə metodları var ki, bugün onlar əgər Azərbaycan təbabətində, Azərbaycan Səhiyyə Nazirliyi və sağlamlığa məsul olan qurumlar tərəfindən qəbul olunmayıbsa, bu bir növ insanlar üzərində eksperimentlərə bənziyir. Və
bu Helsinki deklarasiyası var. Yəni həm ümumdünya şəbəkəsində miqyasında qəbul olunmuş və ən azı lokal olaraq hər bir dövlətin özünə qəbul olunmuş müayinə metodları, müalicə metodları xəstələr üzərinə tətbiq oluna bilər. Əgər bu qəbul olunmayıbsa, bu insanlar üzərində klinik eksperimentlər kimi dəyərləndirilə bilər. Və mən sizə deyim ki, biz ancaq bir ağırlaşma ölüm halı olduqda dərhal düşünürük. Amma bu məsələlər kifayət qədər ciddi və genişdir. O ki, qaldı konkret bu situasiyalara və mən hər bir konkret situasiyanın dəqiq araşdırılmasının tərəfdarıyam. Çünki biz əvvəlcədən həkimi və ya kimisə müqəssər biliriksə, bu təqsirsizlik prezumpsiyasının pozulması olar. Əlbəttə, məhkəmə tibbi ekspertizası aparılır. Həmin konkret dediyi situasiyada da bugün oynan Səhiyyə Naziri ciddi məşğuldur. Artıq komissiya təşkil edilib, bu meydin təşrihi aparılıb və bununla bağlı yaxın vaxtlarda rəy açıqlanacaq. Həmin rəydə günahın kimdə olmasına asılı olmayıq, müvafiq qərar qəbul ediləcək. Digər bir tərəfdən bir şeyi nəzərə almaq lazımdır. Dövlət orqanları həkimə möhür vurub diplom verib. Yəni, bu həkim müəyyən səviyyələrdə hazırlanır, mərhələlər keçir. Yəni, bugün həkimin hazırlanması çox mürəkkəb bir sistem həyata keçirilir. Və həkimlərin də apardığı müalicə prosesində hər cür proses baş verə bilər. Bu proseslərin bəziləri həkimlərin səhlənkarlığından da ola bilər, bəziləri obyektiv, yəni həkimin asılı olmayan məqamlarla bağlı olar. Bunların hər biri ayrılıqda araşdırmalıdır. Və ümumiyyətlə, summar olaraq, məsələn, konkret bir patoloji üzrə araşdırılan bütün məqamlar ümumiləşdirilir və yoxlanmalıdır ki, bu niyə görə baş verir ölkə? Həmin boşluqları doldurmaq, onları nizama salmaq, onları bir qaydaya salmaq, baxmaq ki, dünya bu sahədə hansı yolla gedib, biz də o yolla gedək. Bax, mən düşünürəm ki, bu şeylərə biz diqqət eləsək, biz daha çox nəticələrə nail ola bilərik. Nəinki bu cür faciəli hallar baş verdikdə, dərhal hamımız ayılırıq, bir atın barıtımız var, onu atırıq, sonra hər şey yaddan çıxır və demək olar ki, bir nəticə ortada hasil olunmur. Adil bu faciə vaxtı baş verəndə müzakirə olan məsələlərdən biri də tibb müəssisələrində qiymətlər və tibbi sığorta məsələsidir. Bu problemlərin həllini də görürsünüz. Bilirsiniz, özəl sektor, bilirsiniz ki, tibbi xidmətin, kommersiya təyinatlı tibb xidməti məsələlərində bu pullu xidmətli olmağı təbiidir. Yəni, özəl sektor daha yaxşı təşkil olunur, burada servis daha yüksək olur. Təbii ki, burada ödənişli sistem olur. Ona görə ki, bu özəl sistem öz-özünü yaşadır, dolandırır. Amma dövlət və munisipal sistemdə, səhiyyə xidmətində ümumiyyətlə müalicə pulsuzdur, elan olunduğuna görə. Və dünyanın hər yerində bunu icbari tibbi sığorta xidməti qarşılayır. Məsələn, Türkiyədə bilirsiniz ki, ümummilli sığorta agentliyi var, sığorta sistemi var və bu sistem xüsusi sağlamlıq güvənlik qurumu tərəfindən, deməli, sosial güvənlik qurumu tərəfindən nəzarətdədir və onun bütün ödəmələri, bu ödəmələrin hara getməsini bu qurum həyata keçirir. Bu Səhiyyə Nazirliyinə tabi deyil. Yəni, məsələn, Türkiyə bizim üçün çox yaxşı bir misaldır. Əvvəla Türkiyədə 2002-ci ilə qədər icbari tibbi sığorta tam olaraq pulsuz deyil. 11 hissəsi vətəndaşın çiyindən düşürdü, bir hissəsi dövlətin. Mən hesab edirəm ki, bizdə də mərhələ-mərhələ bu yolları keçmək lazımdır. Bugün həmin sığorta fondunu, Azərbaycandan söhbət gedir, sığorta fondunun və Nazirlər Kabinetinin verdiyi tibbi xidmətlərin və cərrahi əməliyyatların tarif reyestrinə əsasən və Azərbaycanda xəstələnmə sayını nəzərə alaraq aparılan hesablamalara görə bizə təxminən bir 4 milyard civarında icbari tibbi sığortaya hələlik illik pul lazımdır. Bu vəsaiti biz bugün büdcədən tapa biləcəyikmi? Yəni, ona görə də mən hesab edirəm ki, müəyyən vacib xidmətlər, məsələn, doğuş, təxirə salınmaz yardım, yəni mühüm cərrahi əməliyyatlar, travmalar,
katastrofalar, bunlar en azı pulsuz olsun, yani bunu dövlət qarşılasın, mühim planlı əməliyyatları bir növ xəstələr qarşılaya bilər. Zaman zaman dövlətin imkanları artdıqca bu sistemə keçmək olar. Biz etibarlı və həqiqətən də səmimi şəkildə vətəndaşın xeyrinə çalışan bir sistem qurmaq istəyiriksə, bu şəkildə qurmalıdır. Amma bu deklarativ xarakteri daşıyacaqsa, reallıqda bir şey deyiləndə rəsmi məlumatda başqa bir şey olacaqsa, əlbəttə bundan həm əhali narazı qalacaq, həm tibb personalı narazı qalacaq və sonda da rezultativ bir nəticələr biz daha doğrusu son əldə eləyə bilməyəcəyik. Adəm, siz müsahibənin əvvəlində kadr hazırlığı məsələsinə toxundunuz. Deməli, bu günlərdə Tibb Universitetinin İnsan Anatomiyası kafedrasının rəhbəri Vaqif Şadlinski deyib ki, kafedra illərdir meyit qıtlığından əziyyət çəkir və burada problemlərə səbəb olur. Problemlər nədir və bunun həlli nədir? Bilirsiniz, o kafedralarda, nəzəri kafedralara bugün meyil azdır. Yəni, bilirsiniz ki, maaş məsələsi var. Məsələn, bir həkim tibb üniversitesini qutararaq nəzəri kafedrada işləməyə o qədər stimul görmür. O daha çox həkim kimi çalışıb, yaxşı yaşamaq istəyir. Yəni, hər bir vəzifənin, ixtisasın, prestijin sosial mahiyyəti var. Ona görə də insanlar Azərbaycandan kənar, başqa yerlərdə kim-kim fəaliyyət göstərib yaxşı yaşamaq haqqında düşünürlər. Mən düşünürəm ki, ali məktəblərdə maaşlar və həyat səviyyəsi yüksəldilməlidir. Bu çox mühümdür. Bu tibb universitetinə bu xüsusi aiddir. İndi tibb universitetində bu istiqamətdə işlər gedir. Təzə rektor təyin olunub, bu istiqamətdə işlər gedir. Yəni müəyyən qrant layihələrindən bağlı və s. Amma bunlar tezləşdirilməlidir və nəzəri kafedralara, yəni anatomiya kafedrası kimi bir kafedraya tibb kadrlarının cəlb olunması və bunların marağının orada işləməsi üçün yəni müəyyən həvəsləndirici tədbirlər də həyata keçirilməlidir. Sosial müdafiə elementləri artırılmalıdır. O ki, qaldı həkim kimi tibb kadrları son vaxtlar Azərbaycana xeyli yüksək ixtisaslı həkimlər rezidenturadan, uzmanlıqdan keçərək qayıtmışlar. Bunlar Almaniyada, Avropa ölkələrində, qonşu Türkiyədə uzmanlıq keçmiş və Azərbaycana gəlib çalışırlar müxtəlif sahələrdə. Və kifayət qədər yaxşı nəticələr əldə edirlər. Yəni, bunların da xidmətini görmək mümkün deyil. Azərbaycan səhiyyəsi maddi texniki bazasının möhkəmləndirilməsi istiqamətində xeyli işlər görülüb. Yəni, bugün dövlət xəstəxanalarında xeyli avadanlıq var və s. Amma bundan vətəndaşın fayda görməsi üçün bir sistem lazım. Bax, biz bu sistemi qurmalıyıq. Şəkürlər, Adəm. Buyurun, sağ olun.